Daxili İşlər Nazirliyi Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşları tərəfindən narkotik vasitə və psixotrop maddələrin qanunsuz dövriyyəsi, kultivasiyası, qaçaq malçılıq yolu ilə ölkə ərazisinə gətirilərək satışının təşkil edilməsi və sosial şəbəkələrdə onlayn yolla satışı ilə məşğul olan şəxslərin ifşa edilmələri istiqamətində silsilə əməliyyatlar davam etdirilir. Baş İdarə əməkdaşlarının daxil olmuş əməliyyat məlumatı əsasında Nəsimi rayonu ərazisində həyata keçirdikləri əməliyyat zamanı Ağstafa rayon sakini Emil Aliyev saxlanılıb. Onun üzərində şəxs axtarışı aparılan zaman 46 qram heroin, bir ədəd narkotik vasitələrin onlayn satışı zamanı istifadə etdiyi plastik bank kartı, həmçinin idarə etdiyi avtomobildən əlavə olaraq 3 kilogram 130 qram heroin və 830 qram psixotrop maddə olan metamfetamin aşkar edilib. Yasamal rayonunda həyata keçirilən digər bir əməliyyat zamanı isə narkotik vasitələrin satışı ilə məşğul olan Xanbaba Abbaszadə və onun tanışı Qəhrəman Qədimov saxlanılıblar. Xanbaba Abbaszadə və Qəhrəman Qədimovun üzərində şəxsi axtarış aparılan zaman onlardan ümumilikdə 35 qram heroin aşkar edilib. Əməliyyat tədbirlərinin davamı olaraq Qəhrəman Qədimovun idarə etdiyi avtomobilə baxış keçirilərkən oradan Xanbaba Abbaszadəyə məxsus 1 kilogram 500 qram marixuana, 6 kilogram 240 gram heroin, 2300 ədəd psixotrop tərkibli satışı qadağan edilən metadon və 4300 ədəd tramadol həbi aşkar edilib. Baş İdarə əməkdaşları tərəfindən Səbail rayonunda həyata keçirilən digər bir əməliyyat zamanı narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli birindən İlxan Əhədli saxlanılıb. Onun üzərindən və mənzilindən ümumilikdə 733 gram heroin, psixotrop maddə metamfetamin və 2 ədəd elektron tərəzi aşkar edilib. Baş İdarə əməkdaşlarının daxil olmuş əməliyyat məlumatları və sosial şəbəkələrdə vətəndaşlardan edilən müraciətlər əsasında Xətai, Nəsimi və Abşeron rayonlarında həyata keçirdikləri tədbirlər zamanı müvafiq olaraq Cəlal Salayev, Fuad Zeynalov və Fariz İbadlı saxlanılıblar. Bu şəxslərin üzərindən və yaşadıqları evlərdən ümumilikdə 15 qrama yaxın heroin, metamfetamin, eləcə də elektron tərəzilər və narkotik vasitələrin onlayn satışında istifadə etdikləri plastik kartlar aşkar edilib. Qeyd edilən bu əməliyyatlar zamanı saxlanılan Emil Aliyev, Xanbaba Abbaszadə, Qəhrəman Qədimov, İlxan Əhədli, Cəlal Salayev, Fuad Zeynalov və Fəruz İbadlının ətrafında aparılan araşdırmalarla müəyyən edilib ki, onlar xarici ölkələrdən birində yaşayan və Azərbaycana qaçaq malçılıq yolu ilə narkotik maddələr göndərməyə çalışan narko tacirlərlə sıx əlaqələr yaradaraq narko kuryerliyə cəlb ediliblər. Daha sonra bu şəxslər narkotik vasitələri sərhədyanı rayonların ərazilərində qəbul ediblər. Onların əsas məqsədləri əldə etdikləri külli miqdarda narkotik vasitə və psixotrop maddələri hissə isə Bakı şəhərində müxtəlif şəxsləri çatdıraraq qanunsuz dövriyyəsini təşkil etmək, hətta narkotik maddələri qaçaq malçılıq yolu ilə ölkə xaricinə çıxarmaq olub. Adları sadalanan şəxslər həmçinin onlayn yolla satdıqları narkotik maddələrdən əldə etdikləri külli miqdarda pul vəsaitlərini müxtəlif maliyyə əməliyyatlarının köməkliyi ilə xaricdəki narko kuryerlərin hesablarına köçürüblər. Bununla da onlar narkotik vasitələrin satışından əldə edilən çirkli pulların dövriyyəsinə nəzarət ediblər. Baş İdarə əməkdaşlarının daxil olmuş məlumat əsasında Quba rayonunun Davidoba kəndə sakini Tural Məmmədova məxsus həyatyanı sahədə keçirdikləri əməliyyat axtarış tədbiri nəticəsində oradan kultivasiya yolu ilə yetişdirilmiş yaş çəkisi 510 kg olan 119 ədəd çətənək yolu və 52 kg 800 qram qurudulmuş marixuana aşkar edilərək götürülüb. Tural Məmmədov bir müddətdir ki, narkotik tərkibli bitkilərin kultivasiyası ilə məşğul olduğunu və çətənək yollarını satmaq məqsədi ilə əkib becərərək xüsusi qulluq etdiyini bildirib. Çətənək yollarını özüm əkmişəm. Əkməkdə məqsədim istifadə üçün qalanını da satmaq məqsədinə əkmişəm. Bu işi heç kimə də əkməyi məsləhət görmürəm. Əməlimdən də peşmanım. Baş İdarənin və Cənub bölgəsində regional şöbənin əməkdaşlarının Astara və Yardımlı rayonlarında həyata keçirdikləri əməliyyatlar zamanı isə narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan Astara rayon sakinləri Mehdi Həsənov, Heydər Nabatov, həmçinin Yardımlı rayon sakinləri Fariz Ağayev, Rauf Ataşov, Cəmil Paşayev və Əlican Hüseynov saxlanılıblar. Astara rayon sakinlərindən ümumilikdə 2 kilograma yaxın marixuana, Yardımlı sakinlərindən isə 3 qrama yaxın heroin və metamfetamin aşkar edilib. Faktlarla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb, zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir. Sonuncu əməliyyatlar zamanı Baş İdarənin əməkdaşları tərəfindən ümumilikdə 68 kilograma yaxın kola və kakos adlanan narkotik vasitə heroin, patı şüşə kimi tanınan psixotrop maddə metamfetamin, marixuana, eləcə də 6600 ədəd metadon və tramadol həbi, həmçinin 119 ədəd çəkisi 510 kilogram kultivasiya edilən narkotik tərkibli çətənək yolu qanunsuz dövriyyədən çıxarılıb.
Saxlanılan şəxslər məhkəmələr tərəfindən tutularaq barələrində həbs qəti imkan tədbirləri seçilib. Bir daha vətəndaşlara müraciət edərək bildiririk ki, sosial şəbəkələrdən istifadə edən zaman maksimum diqqətli olsunlar. Onlara narkotik vasitələri ilkin olaraq ödəniş tələb etmədən təklif edən səhifələrin asan yolla varlanmaq vədlərinə inanmasınlar. Həmin səhifələr onlara bu cür təkliflər etdikdə isə onların hesablarını şikayət etməklə bağlanmasına nail olmaq hər birimizin başlıca vətəndaşlıq borcudur.